Prezident Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin keçmiş müdiri Əli Həsanovun sərvətlərinin uzun siyahısı yayılıb. Oxuduqca ucu bucağı bitməyən həmin biznes imperiyasında Həsanovun var dövlət səltənəti içərisində yaşayış komplekslərindən tikili obyektlərə, otellər, gecə klubları, paytaxtda və bölgələrdə dəbdəbəli lüks villalar, restoranlar şəbəkəsi, ofis binaları, stadionlar, qeyri-yaşayış sahələri, oyun attraksionları, ticarət binaları, şadlıq evi, avtoyuma, Türkiyədə fabrik və şirkətləri və malqara firması yer alır. 2 milyard manat dəyərində qiymətləndirilən həmin varidat səltənətinin nəhəng siyahısını sizə təqdim edirik. Paytaxt Bakıda yerləşən kompleksləri. Dostluq yaşayış kompleksi. 7 blok 18 mərtəbədən ibarətdir. Eurostroy SS yaşayış kompleksli. 12 bloklu 16 mərtəbədən ibarət olan 2 kompleks. Rahatlığın məkanı. Gold yaşayış kompleksi. 25 blokdan ibarətdir. Araz 2011 yaşayış kompleksi. Heydər Əliyev prospektində 6 bloklu yaşayış kompleksi. Nərimanov rayonunda Çanaqqala restoranı ilə üz-üzə 5 bloklu bina. Ceyhun Hacıbəyli küçəsində Araz İnşaat tərəfindən tikilən yaşayış kompleksi. Obyekt olaraq tikilərə icarəyə verilmiş daşınmaz əmlaklar. Nərimanov rayonunda Ağanimətullah küçəsində 5 ədəd qeyri-yaşayış sahəsi, hər biri 3-5 min kvadrat metr. Nərimanov rayonunda Atatürk prospekti 6-8 ünvanında Araz şirkətinin yerləşdiyi 2 mərtəbəli ofis binası, Ziya Bünyadov küçəsində 31 ədəd qeyri-yaşayış sahəsi, beton zavod, mağazalar və s. də bura daxildir. Nərimanovda köhnə erməni qəbristanlığın ərazisində 3 futbol stadionu, Nərimanov rayonu İqtisad Universiteti ilə üz-üzə 10 min kvadrat metr ərazisi olan avto qaleriya. Eyni rayonda Əhməd Rəcəbli küçəsində 4 ədəd obyekt, Hilal elektrik binası və yanındakı 3 bina, həmin rayonda Təbriz küçəsində 3 qeyri-yaşayış sahəsi, Azadlıq prospektində inşa edilmiş otel binası, restoranları. Fəvvarələr meydanında Cook Zone restoranı, Park Bulvar və Metroparkda Big Chief və Fast Food restoranlar şəbəkəsi, Nərimanov rayonu Atatürk parkında Park restoranı, Bia House, Garden restoranları, eyni rayonda Həsən Əliyev küçəsinin Murad küçəsi ilə kəsişməsində 50 sot ərazidə şadlıq evi və gecə klubu kompleksi, Nərimanov rayonunda yerləşən hamam kompleksi, Nərimanov parkı ərazisində 3 ədəd restoran və oyun attraksiyonları. Dövlət hesabına tikilərək mənimsənilmiş obyektlər. Nərimanov rayonu Koroğlu Rəhimov küçəsi 3A ünvanında dövlət hesabına tikilərək mənimsənilmiş 12 min kvadrat metr qeyri-yaşayış sahəsi, Nərimanov rayonu Heydər Əliyev prospektində dövlət hesabına tikilmiş 5 binada qohumlarının adına yazdırdığı 10 ədəd mənzil, dəbdəbəli lüks villaları. Əhməd Rəcəbli küçəsində Hilal elektrik mağazasının arxasında tikilmiş 3 ədəd 4 mərtəbəli villa, İstanbulun lüks səmtində Boğaz mənzərəli qəsr qiyməti 25 milyon ABŞ dolları dəyərindədir. Şamaxıda 4 dənə villası, Novxanıda 2 villa, Nərimanovda köhnə erməni qəbristanlığı ərazisində 6 ədəd villası. Digər obyektləri. Zavod İstanbulda Mercedes markalı yük maşınları istehsal edən zavod, dəyəri 120 milyon ABŞ dolları. Kənd təsərrüfatı Ramanıda 10 hektar ərazidə 1000 baş heyvanın saxlanıldığı ferma. Gecə klubu Nərimanov rayonunda Las Vegas gecə klubu, həmin rayonda 30 ədəd ticarət köşkü və avtoyuma, Nərimanov metrosu üzərində 4 ədəd qeyri-yaşayış sahəsi və digərləri buraya daxildir. Əmlaklarının ümumi dəyəri 2 milyard manat olaraq qiymətləndirilir.